Ankara Avropa Birliyinə üzv olmaq üçün heç kimə yalvarmayacaq. Bu sözləri Türkiyənin baş naziri Əhməd Davutoğlu deyib. Onun sözlərinə görə Avropa Birliyi Türkiyənin güclənməsinə ehtiyat edir və ölkənin birliyə daxil olmasını hər vasitə ilə ləngidir. Avropa Birliği bizim için stratejik bir hedeftir. İnşallah öyle veya böyle bir gün mutlaka Türkiye Avropa Birliği'nin üyesi olacaktır. İster alsınlar, ister almasınlar. Biz güçlü olmaya devam edeceğiz.